Rauf İbrahimov bədii oyma sənətinə hələ uşaq yaşlarından maraq göstərib. Sonralar bu istək və maraq onu Azərbaycan Dövlət Pedagoji Universitetinə gətirib. O burada bədii qrafika fakültəsinin tələbəsi olub. Mən bu sənətlə ilk dəfə 2000-ci ildə başlamışam və qoz ağacından bir neçə işlər hazırlamışam. Bunlardan Bəhramgür, Xəlil Rıza Ulutürk'ün büstü, İspan döyüşü, naməlum skripkaçı və s. işlər görmüşəm. Bundan sonra bir müddət ara verdikdən sonra 2019-cu ildə mən yenidən çalışdığım 4 saylı orta məktəbin emalatxanasında bu işə yenidən başlamışam. Və mən burada bir çox işlər hazırlamışam. Bunlardan Nizami Gəncəvinin 880 illiyinə həsr olunmuş kompozisiyadır ki, burada da Nizaminin baş forması və onun xəmsəsindən 3 əsəri orada verməyə çalışmışam. Bunlardan Fitnədi, Bayağuşların Söhbəti və Leyli və Məzun əsəri, onun ən şah əsəri olan Leyli və Məzun əsərini göstərməyə çalışmışam. Əsasən, biz bu sənətdə istifadə olunan ağaclardan qoz ağacı, qızıl göz və göylüş ağaclarından istifadə etmişəm. Bizdə yaşadığımız ərazidə göylüş ağacı bol olduğu üçün mən bu ağacdan daha çox istifadə edirəm və bu da oyma sənətində oyma işinə daha yararlı bir ağac kimi sayılır. Bundan başqa bir çox işlər görmüşəm və bununla yanaşı mən son bir məndə dəmir yumruq kompozisiyası yaradmışam. Bu dəmir yumruq kompozisiyasını hazırlamaq ideyası mənə Azərbaycanın mənfur erməni işğalçıları üzərində qələbəsindən sonra bu ideyanı düşündüm və belə bir iş hazırlamağa özümdə qərar verdim. Bu iş məndə 2 ay müddətinə başa gəldi. 2 ay müntəzəm çalışdıqdan sonra bu iş tam ərsiyə gəldi və hazır oldu. Ümumiyyətlə, oyma sənəti çox səbir istəyən bir işdir. Rauf usta bildirdi ki, dərs keçdiyi məktəbdə bədii oyma sənəti ilə maraqlanan şagirdlər o qədər də çox deyil. Bu sənət ciddi diqqət tələb etdiyindən şagirdlərin çoxu yorulur və sənəti yarı yolda buraxırlar. Amma buna baxmayaraq, bir neçə şagird var ki, onlar sənətin əsl mahiyyətini anlayırlar. Çalışdığım məktəbdə Heykəltaraşlıq Dərnəyi təşkil etmişəm ki, və bu dərnəkdə ağac oyma sənətinin sirlərini dərnək üzvlərini öz şagirdlərimə öyrədirəm. Bədii oyma ustası əl işlərini satışa çıxarmır. Ən böyük arzusu isə fərdi sərgisinin keçirilməsi və şəxsi emalatxanasının olmasıdır.